Salam, hər vaxtınız xeyir olsun. Belə zərdə yeni bir həyət evi satışa çıxıb. 4 otaqdan ibarətdir. Baxın, bu evə. Bura həyətidir. Hələlik təmir gedir burada. Bura birinci mərtəbəsidir. Sanitar qovşaq bu hissədə yerləşir. Bura mətbəxdir. Bura birinci mərtəbədə bir otaq. Qalxaq ikinci mərtəbəyə. Tam təmir olunub veriləcək bu ev. İkinci mərtəbədə 3 otaq yerləşir. Buyurun, baxın. Qoşa daşdan tikilib. Kombi sistemidir. İkinci otaq. Yola tam yaxın məsafədə yerləşir. Bura isə üçüncü otaq. Sanitar qoşaq bu hissədə yerləşir. Tam təmir olunub, təfir veriləcək. Maraqlanmaq istəyənlər bizim qeyd olunan nömrələrini saxlasın. Biz ətraflı məlumat verərik. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizim qeyd olunan nömrələrini saxlayın. Biz isə bu işdə yardımcı ola bilərik, sağ olun qədər.